əlbəttə ki, biz də xəstələnirik. Təbii. Ondan ola bilir ki, yəni səsimiz soyuqlaya da bilir. Yəni bu təbii haldır. Təbii. Mən həmişə deyirəm ki, biri var ki, tarım bir simi qırılır kamançanın, onu alıb dərhal düzəltmək olur. Ya digər alətlərin. Amma bizim instrumentimiz, alətimiz ətdəndir. Bilirsiniz, doğrudan bu çox çətindir. Həqiqətən deyirəm. Bilirəm. Yəni bəlkə də siz bunu biraz başqa cür belə qarşılayırsınız. Görülən biraz nəsə gülümsüyürsən Zaur. Yoxsa deyirsiniz instrument ətdəndir. Əlbəttə ki. Yəni sən bunu... Yəni səs telləri də, səs telləri, insan, bəli. Bəli. Sən bunu başqa cür mənaya da xahiş eləyirəm. Sən çünki bunu başa düşməzsən, mən nə deyirəm. Çünki sən ifaçı olsaydın, bunu gözəl başa düşərdin. Bunu ifaçılar daha yaxşı başa düşər. Siz xanımsınız, buyurun danışın. Mən xanımam, sən mənə nə deyə bilərsən ki? Yox, mən yəni deyirəm ki... Yəqin mən xanım olmasaydım, ya mən bir burada kişi otursaydı, sən mənə nəsə deyə bilərdin. Onu bacarmazsan, deyə bilməzsən. Çünki mən də musiqiçi ailəsində doğulmuşam. Mənim babam da aşıq olubdur, saz da çala bilirəm, sazın simlərini də köhləyə bilirəm. Özüm də ifa eləyə bilirəm. Amma mən ki, sən mən deyəni, yəni sən oxuyan olsaydın, mən siz deyəni çox gözəl başa düşdüm. Sadəcə olaraq Gülüşə içəridə səbəb oldu, mən onu demirəm. Gülüşə burada heç kim xahiş eləyirəm, çünki onlar başa düşməzlər. Mən nə deyirəm? Aydındır. Çünki bu sənətin sahibi mənim. Aydın. Aydındır bu? Deməli, heç kim sizi başa düşmədi. Başa düşdü, niyə başa düşmədi ki? Başa düşənlər məni çox gözəl başa düşürlər. Söhbət buradakılardan getmir. Başa düşür, gözəl başa düşür. Aydındır, davam eləyək Aygün xanım. Buyurun, zəhmət olmasın.